kişilərin xərçəngdə nölmə nisbəti 2 dəfə artacaq. Avstraliyalı alimlər 2050-ci ildə kişilər arasında xərçəngə tutulma halları ilə bağlı araşdırma aparıb. Araşdırmanın nəticələrinə əsasən alimlər belə qənaətə gəlib ki, 26 ildən sonra bütün dünyada kişi əhalisinin xərçəng xəstəliyindən ölüm nisbəti demək olar ki, 2 dəfə artacaq. Mütəxəssislər xərçəngə yoluxanların sayının 2022-ci ildə 10.3 milyondan fərqli olaraq 2050-ci ildə 19 milyona yüksələcəyini proqnozlaşdırıb. Eyni zamanda onlar qeyd edib ki, ölüm göstəricisi 2 dəfə artacaq, 5.5 milyondan 10.5 milyona qədər. Avstraliyalılar 185 ölkə və ərazidə 30 xərçəng növü ilə bağlı statistikanı öyrəndikdən sonra əldə etdikləri nəticələri müqayisə edib. Alimlər hesab edib ki, 2050-ci ildə ən çox yayılmış xərçəng növü ağciyər xərçəngi olacaq. Ancaq xəstəliklərdə ən böyük artım prostat xərçəngi göstəriləcək.